Məmmədov Azər, sentyabrın 13-ü, saat 14 radələrində ağır vəziyyətdə Mirqasımov adına Respublika Klinik Xəstəxanasına gətirilib. Səbəb isə boynun 3-də 1 hissəsinin kəsilmiş-didilmiş yarası, bir neçə boyun orqanlarının zədələnməsi, yaralanması ilə bağlıdır. Yaralı təcil olaraq əməliyyat otağına alınıb. Cərrah Fariz Cəmalov tərəfindən xəstənin laqunda ilə kəsilmiş boğazı bərpa edilib. Xəstənin boyun elementləri, anatomik elementləri, deməli, qırtlaq, uzulaq, tiroid vəzin yuxarı 3-də 1-inin zədələnməsi, sol vidacı venanın zədələnməsi, əzəllərin zədələnməsi, yalnız demək olar ki, boyun qalmışdı fəqərə 4-cü, 3-cü, 4-cü fəqərələrin hesabına boyun öz strukturunu saxlamışdı. Təcili həmən kəsik, qırtlağın kəsik nahiyəsindən intubasiya edildi və intubasiyon borunun altından qırtlaq bərpa edildi, plastik edildi, nazogastral zont yerildi xəstəyə, onun üzərində udlaq bərpa edildi. Sonra isə udlaq bərpa edildikdən sonra traxeya, lakin zondun üzərindən bərpa etdik qırtlağı. Əlavə traxostoma ona görə eləmədik ki, əlavə travma vermək xəstənin vəziyyətini daha da ağırlaşdırdı. Çünki əməliyyat zamanı xəstədə 6 dəqiqə yaxın ürək dayanma qeyd olundu. Anesteziolog, reanimatologların səyi nəticəsində qapalı ürək masajından sonra xəstə həyatını bərpa etmək mümkün oldu. Əməliyyatdan sonra xəstə reanimasiyaya yerləşdirilib. İkinci gündən etibarən onun qidalanması təmin edilib. Dördüncü sutkada yaralı özü bilmədən, hansı ki buruna tikilmiş nazogastral qidalandırmaq məqsədində nazogastral zondunu çıxarıb, buna baxmayaraq peroz qida qəbulunu artıq bugündən biz vermişik, axıntı yoxdur, yəni qoyduğumuz tikişlərdə çatışmamazlıq müşahidə olunmur və ən sevindirici hallardan biri də odur ki, xəstədə həyatının bərpa olunmasına yanaşı olaraq səsi bərpa olundu. İndi biz soruşsaq yaralıdan adını, yəni özü deyilir, adınız nədir? Məmmədov Azər. Məmmədov Azər. Özünüzü necə hiss edirsiniz? Yaxşı. Çox sağ olun. Həkim Fariz Cəmalovun sözlərinə görə əməliyyatın aparılması zamanı lazım olan texniki vasitələrin və materialların təminatı icbari tibbi sığorta tərəfindən qarşılanıb. Xəstədə 5 anatomik üzv zədələnib. Hazırda onun vəziyyəti yaxşıdır. Müalicəsi davam etdirilir.